Axşamınız xeyir. Avqust ayının 8-inə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın əsasən yağmursuz olacağı, lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı, gecə və sərbəst rayonlarda duman olacaq, mülayim şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvanda temperatur gecə 20-25, gündüz 35-39 dərəcə isti arasında dəyişəcək. Şərqi və qərbi Zəngəzurda hərarət gecə 13-18, gündüz 20-25 dərəcə olacaq. Göyçay mahalında gecə 17-21, gündüz 25-29 dərəcə isti olacağı bildirilir. İrəvanda termometrlər gecə 20-23, gündüz müsbət 31-36 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən, Qədəbəydə temperatur gecə 13-18, gündüz 20-25 dərəcə isti arasında dəyişəcək. Qazax, Tovuz, Zaqstafada gecə 20-25, gündüz müsbət 33-38 dərəcə isti olacaq. Mərkəz Aran rayonlarında havanın temperaturu gecə 21-26, gündüz müsbət 35-40 dərəcə arasında dəyişəcək. Şəki Zaqatala bölgəsində gecə 20-25, gündüz 32-37 dərəcə isti olacaq. Dağlıq Şirvanda termometrlər gecə 21-26, gündüz 35-40 dərəcə istini göstərəcək. Quba Xaçmaz bölgəsində gecə 20-25, gündüz müsbət 32-37 dərəcə olacaq. Lənkəran Astara bölgəsində hərarət gecə 20-25, gündüz 33-38 dərəcə isti arasında dəyişəcək. Bakıda və Abşeron yarımadasında havanın əsasən yağmursuz olacağı, lakin gecə və səhər yarımadanın bəzi yerlərində qısa müddətdə az yağış yağacağı ehtimalı var. Şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 23-28, gündüz müsbət 33-38 dərəcəni göstərəcək. Gəncə şəhərində yağmursuz hava şəraiti müşahidə olunacaq. Gecə 24, gündüz 37 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Əhvalınızın hər zaman xoş olması diləyilə. Sağ olun, salamat qalın.